Güney Azərbaycan Səsi Radiosunu dinləyirsiniz. Güney Azərbaycan Səsi Radiosu hər ikinci gün saat 16-dan 18-ədək 102.6 dalğasında dinləyə bilərsiniz. Güney Azərbaycan Səsi Radiosu İsveçin Göteborg şəhərindən yayımlanır. Güney Azərbaycan Səsi Radiosuna www.gnf.nu saytından dinləyə bilərsiniz. Güney Azərbaycan Səsi Radiosunun telefon nömrələri 031 335 1253, habelə 331 335 1254'dür. صدای آذربایجان جنوبی است. شما می توانید هر سه‌شنبه از ساعت 16 الی 18 از موج 102.6 صدای ما را بشنوید. لطفاً شنیدن صدای آذربایجان جنوبی را به دیگران نیز توصیه نمایید. Salam hörmətli dinləyicilər, Güney Azərbaycan Səsi Radiosunu dinləyirsiniz. Bu radio İsveçin Göteborg şəhərindən yayımlanır. Siz bizim səsimizi www.gnf.nu-dən dinləyə bilərsiniz. Bu proqram həftənin ikinci günləri saat 16-dan 18-ə qədər yayınlanmaqdadır. Bu proqram 102.6 dalğasında efirdən gedir, ya dinləyə bilərsiniz. Bugün mən sizinlə birlikdə Asker Mücret, sizinlə birlikdə efirdə olacağım. Bugünkü proqramımızda İran İslam Respublikasının siyasi vəziyyəti haqqında danışacağıq. İlk öncə regional təhlükə haqqında danışmaq istəyirəm sizinlə birlikdə. İran İslam Respublikasının qərblə apardığı düşmənçilik siyasəti davam etməkdədir. İranın paytaxtı Tehran şəhərində tələbələrin xarici səfirliklərin binasına hücumu, ABŞ başda olmaqla digər ölkələrin öz səfirlərini geri çağırması ilə nəticələndi. Qərb dünyası növbəti təzyiq dalğası üçün yeni vasitə əldə etmiş oldu. Hadisədən dərhal sonra Ağ Ev mətbuat konferansında İran hökumətinin bu tip təxribatları qəsdən təşkil etməkdə günahlandırdı. Norveç isə öz növbəsində günahkarların cəzalandırılmasını tələb etdi. Rəsmi Tehran bütün bəyanatları rədd etdi. ABŞ-ın təzyiqlərinin heç də təsadüfi olmadığını qeyd etmək lazımdır. İranın İsrailə qarşı yürütdüyü aqressiv siyasət ən yaxın müttəfiqi olan Amerikanın regionda fəallaşmasına gətirib çıxarır. İranın bu siyasətinə cavab olaraq İsrail hərbi qərargahı ölkəni kütləvi raket hücumları ilə təhdid etməyə başladı. Ekspertlər yeni hərbi münaqişəni istisna etmirlər. Digər bir qrup ekspert isə bunun qərb tərəfindən xüsusi olaraq planlaşdırılmış strategiya olduğunu iddia edirlər. Onların fikirlərinə görə yeni aqressiv qərarlar İrana qarşı
yeni sanksiyaların tətbiqini daha da asanlaşdırır. Lakin burada artıq müharibənin olub-olmayacağı sualı yox, İsrailin müharibəyə tək qoşulub-qoşulmayacağı sualı maraqlandırır. Münaqişə yalnız İsrail yoxsa İsrail ABŞ tərəfindən aparılacaqmı? Başladılacaqmı? Başqa versiya, münaqişəyə İngiltərə və Fransa da qoşulacaqmı? İrana mümkün olan hücumlar günü-gündən reallığa çevrilir. Bu sözləri İsrail prezidenti Şimon Peres mətbuat konferansında demişdir. O həmçinin İsrail ordusunun Tel Aviv tərəfindən ciddi rejimdə hərbi təlimlər keçirdiyini və yeni raket sistemlərini sınaqdan keçirdiyini bildirdi. Sonradan məlum oldu ki, Atom Enerji üzrə Beynəlxalq Agentlik İranda davam edən nüvə proqramı məsələsi ilə bağlı bir sıra sənədlər qəbul edib. Nüvə proqramının inkişafının İran İslam Respublikasında çox sürətlə inkişaf etməsinin tarixi prezident Mahmud Əhmədinejad ikinci hakimiyyət dövrünə təsadüf edir. Onun mənsub olduğu partiya daxilində nüfuzunu artırmaq üçün bu vasitədən istifadə etdiyi qeyd edilir. Bəzi İranlı ekspertlər onun seçki qabağı təbliğat kampaniyasında da sırf nüvə proqramına həsr edildiyi bildirilir. 2010-cu ilin may ayının sonunda İran məclisində səsvermələr keçirildi. Məclisin keçmiş spikeri Əli Larijani 3-cü dəfə məclisin sədri seçildi. 258 səsdən 214-ünü alan Əli Larijani vəzifəsinin icrasına başladı. Mahmud Əhmədinejad həmin ayda seçki kampaniyası üçün ölkə əyalətlərinə səfər etməyə başladı. Kirman əyalətində o ölkə müxalifətinin təxribatlarını pisləyərək onları Amerikapərəstliklə ittiham etdi. Ölkənin nüvə proqramının əleyhinə çıxan müxalifətin iddialarına görə Mahmud Əhmədinejad xarici siyasəti və ölkəyə qarşı tətbiq olunan sanksiyalar İranın daha çox izolyasiya edilməsinə gətirib çıxarır. Keçmiş prezident Muhammed Xatəmi əhalinin etirazlar qiyam yox, hüquqların tələbidir deyə cavab verdi. Onu da qeyd etmək lazımdır ki, İran İslam Respublikasının regionda təsirini yalnız ABŞ və BMT təşkilatının fəaliyyəti ilə məhdudlaşdırmaq qeyri-mümkündür. İrana güclü təsir etməyə əsas yolu onun beynəlxalq əməkdaşlıq sisteminə, neft, qaz, investisiya və bank sisteminə tətbiq olunacaq sanksiyalarla baş tutmaqdadır.
çalanım aman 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 yaman aman aman yaman aman canım lay lay aman lay lay sonum ay ömrümün hasreti bildi bildi ne şirinmiş anamın meğerbeti lay lay aman lay lay sonum ay ömrümün hasreti bildi bildi ne şirinmiş anamın meğerbeti anamın meğerbeti anamın meğerbeti. Hörmətli dinləyicilər, yenidən sizinlə birlikdəyik. Bir gözəl Azərbaycan musiqisi dinlədikdən sonra yenidən sizinlə birlikdəyik. Qeyd edək ki, proqramımızın ikinci növbəsində İran İslam Respublikasının nüvə proqramının haqqında danışmaq istəyirik. Nüvə proqramının keçmişdən bugünə qədər sizin üçün analiz etmək istəyirik. Qərbin İran mövzusunda narahat olduğu ən əsas məsələ sözsüz ki, nüvə proqramıdır. Hələ 1970-ci illərdə İran şahı Məhəmməd Rza Pəhləvi nüvə texnologiyasını əldə etmək məqsədi ilə Qərb ölkələri ilə bir sıra danışıqlar aparmış və ölkədə müasir texnologiyaların yaranmasına təşəbbüs göstərmişdi. Digər tərəfdən İran mütəxəssis azlığından başqa texnologiyaları əldə edə bilmirdi. Buna baxmayaraq İran nüvə proqramını çox çətinliklə də olsa irəliyə aparmağa çalışırdı. Xatəminin prezidentliyi dövründə İranın Qərblə münasibətlərində yumşalma hiss olunmağa başladı və bunun nəticəsində İran Abdülqadir Xaninin vasitəsilə Pakistanın texnologiyalarından istifadə edə bildi. 1999-cu ildə demək olar ki, İran öz daxilində həm mütəxəssis, həm texnologiya bazası yarada bilmişdi. Bu zamandan sonra İran alimləri nüvə proqramını müstəqil şəkildə apara bilirdilər. Xatəminin prezidentliyi dövründə nüvə proqramının yüksək inkişafı təmin edilsə də, Xatəmi nüvə proqramının bütün sahələrinə nəzarət edə bilmirdi. Bu zaman əksər ölkələr İranın nüvə proqramı haqda məlumata malik idilər. Amma mövzu gündəlikdə deyildi. 2002-ci ilin avqustunda Xalqın Mücahidlər Təşkilatı İranın Nətənzdə gizli nüvə mərkəzləri haqda məlumat yayımladı. Bundan sonra İranın Nətənzdə və Ərəkdə nüvə mərkəzlərinin fəaliyyət göstərməsi dünya gündəminə gəldi. Bundan əlavə İran nüvəni zənginləşdirməyə sahəsində də geniş iş apardığı aşkarlandı. Həmin tarixlərdə ABŞ ordusu artıq Əfqanistana daxil olmuşdu və İraqı vurmaq ehtimalı güclənirdi. NATO qüvvələrinin Əfqanistanda durumu möhkəmlənməkdə idi. Belə bir zamanda İrana hücum ehtimalı da zəif deyildi. İran yetkililəri Qərb
hərbi qüvvələrinin İrana hücumundan ciddi ehtiyatlanırdı. Bu səbəbdən Qərbin təzyiqləri nəticəsində o zaman ki Prezident Xatəmi Uranı zənginləşdirməyə dayandıraraq Qərblə müzakirələrə başladı. Amma buna baxmayaraq Beynəlxalq Atom Enerjisi Agentliyi İranı əməkdaşlıq etməməkdə təqsirləndirərək İranın qovluğunu BMT-nin Təhlükəsizlik Şurasına göndərdi. Seçkilərdən sonra bu problem artıq Əhmədinəcadın gündəliyinə daxil oldu. Əhmədinəcad bu müddətdə İran nüvə proqramını sürətlə inkişaf etməkdə qərarlı oldu. Bu proqram BMT-nin Təhlükəsizlik Şurasının 3 sanksiya ilə nəticələnsə də, o öz mövqeyindən geri çəkilmədi. İran hətta 5+1 qrupunun həvəsləndirici paketindən belə imtina etdi. Amma Əhmədinəcad bundan öz imicini qaldırmaq məqsədi ilə istifadə edə bildi. O özünün nüvə qəhrəmanı kimi tanıdır. Digər tərəfdən beynəlxalq təzyiqlər də günün-gündən artırmağa başladı. Bu bir neçə dəfə ABŞ-ın ya da İsrailin İrana hərbi müdaxilə edəcəyinə dair bəyanatlar səsləndirdi. ABŞ-dakı son prezident seçkilərində şahinlərin yox, nisbətən mülayim siyasət tərəfdarı Obamanın qalib gəlməsi hərbi müdaxilə ehtimallarını azaltsa da tam olaraq ortadan qaldırılmadı. Proses bu şəkildə davam edərkən həm qlobal həlqənin daralması, həm də İranın daxilindəki siyasi proseslər səbəbindən hansı ki mövcud rejim seçki saxtakarlığı və seçkilərdən sonra baş verənlər ucubatından ilk dəfə bu qədər yüksək səviyyədə silkələndi və ictimai dayaqlarını bu qədər yüksək səviyyədə itirmiş oldu. Bu ölkə danışıqlar masasında oturmaq barədəki son təklifi müsbət cavab verməyə məcbur oldu. Nüvə proqramının davam etdirilməsində təkid etməsi İranda milli vətənpərvərlik hisslərini gücləndirsə də, ara sıra Əhmədinəcadın nüvə siyasəti tənqid də olunur. Bu tənqidlər prezidentin nüvə silahlı və ya nüvə enerjisindən istifadə etmə proqramına deyil, onun xarici siyasətdə gərginlik yaradaraq bütün dünyanın diqqətini İranın nüvə proqramına yönəltməsinə qarışdı. Seçkilər zamanı və seçkilərdən sonra hakimiyyətə müxtəlif qüvvələr və məhz o tənqidlərini bu istiqamətə yönəltmişlər. Prezident seçkilərində ən güclü namizəd kimi iştirak edən və seçkilərin nəticəsinin saxtalaşdırıldığını iddia edən Mir Hüseyn Musəvi sonuncu bəyanatında mövqeyini belə bildirib. Hakimiyyətin səhv və macəraçı siyasəti nəticəsində İran böhran vəziyyətindədir. Xalq layiq olmadığı halda bu böhrandan əziyyət çəkir. Musəvi bildirib ki, İrana qarşı bütün sanksiyalara müxalifdir və belə sanksiyaları dövlətə qarşı yox, xalqa qarşı yönəlmiş hesab edir. Musəvi seçkilərdən əvvəl İranın nüvə proqramının davam etdirilməsinin tərəfdarı
olduğunu bildirməklə yanaşı, bu məsələ ətrafındakı gərginliyi azaldılması üçün səy göstərəcəyini də vəd etmişdi. Öz növbəsində Əhmədinəcad nüvə proqramının inkişafını və öz hökumətinin siyasətini müdafiə edərək müxalifəti və hətta özündən əvvəlki prezidentləri də bu sahədə iş görməkdə ittiham edir. Və o hətta özündən əvvəlki prezident Məhəmməd Xatəmini də uranı zənginləşdirməyi dayandırdığına görə xəyanətlə ittiham edib. Əhmədinəcadın siyasətinə görə nüvə enerjisinə yiyələnmək İran üçün həyati məqsədlərdən biridir. Əslində İran xalqı arasında Əhmədinəcad nüvə qəhrəmanı kimi tanındığından indiki siyasətdən bir addım geri çəkilmək belə xalq arasında narazılığa səbəb ola bilər. Prezident seçkilərindən sonra İranda yaşanan olayları da nəzərə alsaq, Prezident Əhmədinəcad necə çətin durumda olduğunu təxmin edilə bilər. Bütün bunlara baxmayaraq, son beynəlxalq müzakirələr İranın öz mövqeyindən nisbətən geri çəkilməsi, ekspertlərini yeni nüvə təsisatlarında yoxlama beynəlxalq atom üzrə energetika agentliyinin ekspertlərinin yeni nüvə təsisatlarında yoxlama aparılmasına icazə verməməsi və uranın bir hissəsini digər ölkələrdə zənginləşdirməyə razı olması ilə nəticələndi. Əgər bu razılaşdırmaya əməl olunursa, İran Qərbin tələbinə müsbət cavab vermiş saymaq olar. Ancaq İran rəsmilərinin əhalini hazırlamadan belə addım atması daxildə ciddi etirazlara qarşılana bilər. İndiki razılaşdırma əslində 5+1 qrupunun təkliflər paketində də öz əksini tapmışdır. Ancaq bu paket İranın ali dini rəhbəri tərəfindən qəbul edilmədiyindən hökumət də onu qəbul etmədi. Əslində İranın danışıqlar prosesinə yenidən qoşulmamasının ən vacib səbəblərindən də məhz yeni sanksiyalar olduğu düşünülür. Bu barədə ən maraqlı iddialar ABŞ-da dərc olunan Washington Post və Los Angeles Times qəzetlərində ortaya atılmışdır. İddialara görə ABŞ-ın mövcud hakimiyyəti sanksiyaların istiqamətinin dəyişdirmə strategiyasını seçib. Buna görə artıq yeni sanksiyalar neft və qaz sektorunu yox, İrandakı hakim elitanın şirkətlərinin əhatə etdiyi xarici ticarət sahələrini hədəf seçəcəkdir. Qəzetlər iddia edir ki, Obama hakimiyyətinin daxili müzakirələri zamanı neft-qaz sektoruna tətbiq olunan sanksiyaların xalqın yaşayışına birbaşa təsir etdiyi bu səbəbdən İran İslam Respublikası ictimai rəyində ABŞ-a qarşı mənfi hisslərinin artdığı fikri üstün gəlib, yeni strategiya kimi İran İslam Respublikasının siyasi elitasının prezident və yaxın ətrafının xarici ticarət sahələrinə, xüsusilə Kuveyt, ümumilikdə Ərəb
dövlətləri və digər bəzi ölkələr ilə və onlar vasitəsilə qurulan xarici ticarət əlaqələrinə tam sanksiya tətbiq edilməsi sigorta şirkətlərinin də yeni prosesə maksimum dərəcədə cəlb olunması nəzərdə tutulur. Düşünülür ki, bu addım artıq birbaşa İran İslam Respublikasının hakim elitasını hədəfə alacağından həm onların qərarlarına təsir imkanı artacaq, həm də İran İslam Respublikasının ictimai rəyində daha az etiraza səbəb olacaq. Proseslərin gələcəyi ilə bağlı təxminlərə gəldikcə isə düşünmək olar ki, İran müzakirələri mümkün qədər uzatmağa çalışır. ABŞ isə bir an əvvəl konkret nəticələr əldə etməyə çalışacaq. Hörmətli dinləyicilər, sizinlə bir müzik dinləyək, ondan sonra yenidən sizinlə birlikdə olacaq. Buyurun. Hörmətli dinləyicilər, yenidən sizinlə birlikdəyik. Proqramımızın davamında
xatırlatmaq istəyirəm ki, ABŞ Xarici İşlər Naziri, Dövlət katibi Hillary Clinton oktyabrın 1-dəki Cenevə müzakirələrindən sonra verdiyi açıqlamada İranın artıq mövqeyini dəyişdirdiyini qeyd etmək üçün çox erkən olduğunu, praktiki addımlar və konkret nəticələr əldə edilmədən sadəcə müzakirələrə başlanılmasının elə də bir məna ifadə etmədiyini bildirmişdi. ABŞ prezidenti Barack Obama da son G20 zirvəsində İranın öz nüvə proqramına dair şübhələri ortadan qaldırmağa və proqramın dinc məqsədlə olduğunu beynəlxalq aləmi inandırmağa məcbur olduğunu vurğulamışdı. İrana qarşı yumuşaq siyasəti ölkəsindəki Yəhudi lobbisi və şahinlər tərəfindən tənqid olunan Obamanın çıxışında qeyd etdiyi səbirimiz məhduddur bəyanatı da ABŞ-ın yaxın vaxtlarda konkret nəticə əldə etmək üçün maksimum səy göstərəcəyini, belə olacağı təqdirdə yeni addımlar üçün çox gözləməyəcəyini göstərir. İndiki halda İran rəsmilərinin nüvə enerjisi ilə bağlı hüquqlarından və proqramlarından heç bir halda vazgeçməyəcəklərini açıqlamaları çox güman ki, əsasən daxilə istiqamətləndirilmişdir və müxalifətin tənqidlərinin artmasını önləmək və ictimai dayaqları mümkün qədər qorumaq məqsədi güdür. Cenevədəki son müzakirələrdə və BMT Baş Məclisinin iclasında sonra İran İslam Respublikası və ABŞ rəsmiləri arasında keçirilən gizli görüşlər də artıq müəyyən prosesin getdiyini göstərir. ABŞ-ın qlobal mövqeyi ilə bağlı dəyişiklik yaşanmayacağı, maraqlı olması ekspertlər tərəfindən gələcəkdə yarana biləcək hərbi münaqişəyə səbəb kimi göstərilir. Bugün İran İslam Respublikasının sularda iri miqyaslı hərbi təlimlər keçirməklə məşğuldur. 2011-ci ilin dekabr ayında İran hərbi donanmasının baş komandanının mətbuata verdiyi açıqlamada İranın hər an Hormuzu müdafiə etməyə qadir olduğunu və istənilən əmr ilə digər ölkələri buradan çıxarmağa qadir olduğunu bildirdi. İran ordusunun hərbi cəhətdən hazır olduğunu nəzərə alsaq belə, Hormuzda onun hər hansı qələbə çalacağı həqiqətə uyğun gəlmir. Bunun iki əsas səbəbi var. Birincisi, İran ordusu quruda çox güclü olduğu qədər hərbi dəniz qüvvələri cəhətdən bir o qədər də zəifdir. İranın malik olduğu hərbi gəmilər ABŞ-ın ən müasir və raket hücumundan müdafiə edilmiş gəmilərə döyüş qalibiyyəti cəhətindən uduzur. Hormuz boğazının əsas keçidi çox dar olduğundan orada hər hansı iri miqyaslı dəniz döyüşü çox çətin məsələdir. Bu səbəblərdən ABŞ üçün də mənfi nəticə çıxarmaq olar. Belə ki, ABŞ-ın iri və müasir gəmilərinin olmasına baxmayaraq, İran dənizində düşməni məhv etmək üçün kiçik və cəld katerlərlə sahibdir.
Bu katerlərin hər biri güclü torpedolarla silahlanıb. Bu da bir iri gəmilərə kifayət qədər təhlükə törədir. İrana tətbiq edilən sanksiyalara cavab olaraq 2011-ci ildə vitse-prezident Məhəmməd Reza Rəhimi ABŞ qarşısında tələb qoydu. Əksi olduğu təqdirdə vitse-prezident ölkənin dünyanın neft arteriyası olan Hormuzu bağlayacağını bildirdi. ABŞ rəsmiləri bunu İranın növbəti qeyri-ciddi bəyanatlarından biri olduğunu bildirdi. Halbuki bugün Hormuzun bağlanması məsələsi ən çox müzakirələr olunan mövzudur. Bu xəbərlər Qərb ölkələri bir-birinin ardınca İran İslam Respublikasına nota göndərməyə başladılar. İlk əvvəl Böyük Britaniya Baş naziri hadisəyə münasibətini bildirərək İran Hormuz boğazını bağlaya bilməz. Əgər rəsmi Tehran belə bir addım atarsa, onda dünya ölkələri səfərbər olub bunun qarşısını alacaq. Hormuz boğazı qırmızı xəttdir. Çünki neftin böyük hissəsi bu boğazdan keçən tankerlər vasitəsilə daşındığından bütün dünya ölkələrinin maraqlarının toqquşduğu məsələdir. Ona görə də İran Hormuz boğazını bağlayarsa, bütün dünya ölkələri əl-ələ verib istənilən vasitələrlə onu açacaqlar. İran ətrafında Hormuz qalmaqalı tam sürətlə davam etməkdədir. Bu dəfə Qərb əsasən neft faktorunu göz önünə gətirir. İranın zəngin neft ehtiyatlarını olduğunu düşünərək hadisədə başqa səbəb axtarmağa ehtiyac olmayacaq. Fransa Xarici İşlər Nazirliyi ABŞ-a dəstək verdiyini bildirdi. İran hökumətindən cavab gecikmədi. Xurasan qəzeti İslam İnqilab Keşikçiləri Korpusunun mətbuat xidmətinə istinadən yazır. İran İslam İnqilabı Keşikçiləri Korpusunun yüksək rütbəli zabiti Əli Əşrəf Nuri öz ölkəsinin artıq müvafiq qərar verdiyini açıqladı. Hormuzda müharibə faktı ssenarisi təsdiqləyən bir neçə səbəb var. 1. ABŞ və Səudi Ərəbistan arasında imzalanan hərbi müqaviləyə görə Amerika Ərəbistana 89 qırıcı təyyarə və 15 SA qırıcılar verir. Həmçinin krallığın hərbi zirehli maşınlarının modernləşməsinə yardım edir. 2. Almanya Bundestagı tərəfindən əraziyə 270 tank köçürülməsi haqqında razılığın əldə olunması. 3. 2011-ci ilin dekabr ayında Amerika Konqresi tərəfindən Əmman Sultanlığına 12 ədəd F-16 Fighting Falcon Block 50 qırıcı təyyarələrinin göndərilməsi təsdiqi. 4. Xüsusi diqqəti isə təbii ki, Amerikanın nüfuzlu mətbuat orqanı Wall Street Journal Ərəbistana 4900 ədəd partlayıcı və lazer qurmalı silahların ötürülməsi ilə bağlı xəbər yaydı. Bu silahla Ərəbistan faktiki olaraq İranın qurudakı raket sistemlərini
məhv etmək gücünə malik olacaqdır. 5. Hərbi münaqişə ssenarisinə ABŞ tərəfindən Ərəbistanın raket əleyhinə müdafiə sisteminin gücləndirilməsi də daxildir. Ərəbistan özünü İranın ballistik raketlərindən qorumaq üçün bunu ehtiyac duyur. Tətbiq edilən sistem rəqibin raketlərinin fazada məhv etmək gücünə malikdir. Bundan əlavə ABŞ Ərəbistana THAAD bateriya sistemi də ötürmüşdür. Amerika ilk dəfə idi ki, xarici ölkəyə bu silah növünü satırdı. Deyə İsrail xəbər portalı news.ru yazır. Bütün bu sistemlərin niyə belə sürətli şəkildə Ərəbistana ötürülməsi sualı da yaranır. Buna cavabı Kral Abdullah Boğaz ölkələrinin əməkdaşlıq şurasında çıxış zamanında cavab verdi. Hamımız bilirik ki, bizim təhlükəsizliyimiz şübhə altındadır. Biz hamımız hədəfdəyik. İndi isə, hörmətli dinləyicilər, sizinlə bir Azərbaycan musiqisini dinləməkdəyik. Buyuruz. Kimlərə qaldı dünya, dolup boşaldı dünya. Kimlərə qaldı dünya, dolup boşaldı dünya. Olmadı sirrin açar, olmadı sirrin açar. Zehirli qaldı dünya. Olmadı sirrin açar, olmadı sirrin açar. Zehirli qaldı dünya. Çəkir insan, yaradı o yarada, cəfası çəkir